Salam əziz məktəbli dostlar və məzləyən valideynlər. Bugün yeni bir bölməyə başlayırıq, kəsirlər. Gəlin burada verilən bölmə ilə tanışlıq suallarına baxaq. Uşaqlar pizzanı neçə hissəyə böldülər? Aha. Əgər 3 uşağın əlində, hərəsinin əlində bir dilim pizza varsa, deməli 3 pizza onların əlindədir, 3-ü də qabdadır. Və deməli pizzanı 6 hissəyə böldülər. Pizza hamıya bərabər paylanarsa, hər uşağa neçə hissə düşər? Hər uşağa əgər 6 hissə bərabər paylanarsa, o zaman hər uşağa 2 hissə düşəcək. 2, 4, 6, yəni hərəsinə 2-2 pizza. 6 hissəyə bölünübsə, hər uşağa neçə hissə düşəcək? Hər uşağa 2 hissə düşəcək. 6-da 2 isə 1 uşağa, 6-dan 2 isə 2-ci uşağa, 6-dan 2 isə 3-cü uşağa düşəcək. Akvariumda neçə balıq var? Aha, ümumi sayını tapırıqsa 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Ümumilikdə 15 balıq var. Onların neçəsi qırmızıdır? 15 balığın 5-i qırmızıdır. Akvariuma neçə qırmızı balıq əlavə olunarsa, akvariumdakı bütün balıqların yarısı qırmızı olar. Qırmızı və göy balıqların sayı bərabər olmalıdır. Yəni, bərabər olmalıdır ki, yarısı qırmızı olsun, yarısı da göy olsun. Deməli, 10 göy, 5 qırmızı balıq varsa, əgər 10 göy, 5 qırmızı balıq varsa, onların sayını bərabər əşdirmək üçün akvariuma 5 qırmızı balıq əlavə edəcək. O zaman burada olacaq 10 qırmızı balıq və 10 göy balıq. Deməli, ümumi balıqların sayı olacaq 20. 20-nin yarısı qırmızı balıq olacaq. Digər hissəsi isə, yəni 20-də 10 hissə olacaq qırmızı, 20-də 10 hissə olacaq göy balıq. Tam və bərabər hissələr, kəsir. Uşaqlar şəkildəki kvadrat formalı tortu öz aralarında bərabər bölmək istədilər. Tort necə kəsilsə, onların hər birinə eyni miqdarda tort düşər. Deməli, kvadrat formalıdır və biz tortun, baxın, hər sətrin və sütunun 3 hissəyə bölündüyünü görürük. Hər uşağa kiçik hissələrdən neçəsi düşəcək? Ümumiyyətlə, uşaqlar, biz açar sözləri bilək ki, kəsirlər bölməsində tam, hissə, kəsir, kəsir xətti, kəsirin sürəti və kəsirin məxrəc anlayışlarını öyrənəcəyik. Baxın, uşaqlar, bu şəkildə bölünərsə, hər birini eyni sayda düşəcək və ya da bu şəkildə bölünərsə, yəni sütun və sətirlər üzrə bölünərsə, hər birini eyni düşəcək. Və yaxud da ki, 3 hissə yuxarıdan, 3 hissə yandan, yəni 3 hissə də bu şəkildə götürülsə, kəsilsə və bərabər bölünəcək. Burada uşaqla deməli, 9 dilimlik tortun necə bölünməsi, yəni 3 uşaq arasında necə bərabər bölünməsi şəkilləri təsvir edilib. Görsünüz, hər hissədə uşaqlara eyni sayda düşür. 3, 3, 3. Yəni, bu 3 hissə bu oğlan olar, bu 3 hissə qızın, 3 hissə də bu oğlan və ya da 3-ü 1 uşağın, 3-ü 1 uşağın, 3-ü də digər uşağın. Hər uşağa kiçik hissələrdən neçəsi düşəcək? Hər uşağa kiçik hissələrdən 3-ü düşəcək. Deməli, biz belə ifadə edə bilərik ki, 9 hissəyə bölünsə, 9 hissənin 3-ü 1 uşağa, 9-dan 3 hissə 1 uşağa, 9-dan 3 hissə digər uşağa düşəcək. Və ümumiyyətlə, biz bu hissələri də toplayanda görəcəyik ki, elə 9 hissə alınır. Ya öyrənmə, tamı bərabər hissələrə bölüb onlardan birini qeyd edək. Bu tamdır, bütövdür. Və mən bu tamı 2 hissəyə böldüm. Və yarısı, bir hissəsini rənglədim. Yəni, yarısını rənglədim. Deyirəm ki, 2-də bir hissə rənglənib. 2 hissəyə bölünür və bir hissə rənglənib. Mən rənglənmiş hissəni göstərmək üçün 2-də bir yazacağım. Tam hissə, baxın, 3 hissəyə bölünüb və 3 hissənin bir hissəsi rənglənib.
yazacağım ki 3'ten 1 ise, yani 3'ten 1 ise rənglənib. 4 ise bölünüb və 4'ten 1 ise rənglənib. Burada verib AB parçası neçə bərabər ise bölünüb. 1, 2, 3, 4, 4 bərabər ise bölünüb. AC parçası AB parçasının hansı hissəsini təşkil edir? Deməli, əgər 4 hissəyə bölünübsə, bu hissə 4-dən 1 hissəni göstərir. Yəni C, yəni AC parçası 4-də 1 hissəni göstərir. Bələdçi, hansı şirniyyat bərabər hissələrə bölünüb? Deməli, uşaqlar, ilk baxışda görünür ki, B və D hissəsindəki şirniyyatlar bərabər hissələrə bölünüb. Məsələn, B-də şokolad 4 bərabər hissəyə bölünüb. Burada 3 bərabər hissəyə bölünüb. Lakin, burada isə görürsünüz, 2 dilim bərabərdir, amma bu dilim bərabər hissəyə bölünmüyüb. Yəni, digərləri ilə eyni ölçüdə deyil. Burada da bərabər hissəyə bölünmüyüb. Görürsünüz, orta 2 isə eyni təxminən, amma kənar hissələr eyni deyil. Burada da bərabər hissələrə bölünmüyüb. Bu şəkildə uşaqlar yaza bilərsiniz. Tapşırıq belə, baxaq uşaqlar, mən düzdür burada dəftərə çəkməmişəm, amma siz hər dəfə çəkə bilərsiniz ki, əlinizdə öyrəşmiş olur və bu zaman yaddaşınızda daha yaxşı möhkəmlənir mövzu. Fiqurlar neçə bərabər hissəyə bölünüb? Fiqurların hansı hissəsi boyanıb? 3 budaq 2 hissəyə bölünüb, 2-də 1 hissə rənglənib. 3 hissəyə bölünüb, 3-dən 1 hissə rənglənib. Yəni 3-də 1 hissə. Deməli 2, 4, 5, 5 hissəyə bölünüb, 1 hissə rənglənib. 8 hissəyə bölünüb, 1 hissə rənglənib. Baxın, siz hər dəfə, məsələn, 2-də 1 yazanda onun qarşısından 3 bucağı da çəkə bilərsiniz. 2 hissəyə bölünüb, 1 hissə rənglənib. Düz bucaqlı, məsələn, 3 hissəyə bölünüb, 1 hissə rənglənib, 3-də 1 hissə rənglənib. Digərlər də eynilə bu qaydı. Məsələn, burada 6 hissəyə bölünüb və 3 hissə rənglənib. Deyirik ki, 6-da 3 hissə rənglənib. Parça neçə bərabər hissəyə bölünüb? Əvvəl neçə bərabər hissəyə bölündüyünü tapırıq. Uşaqlar, yenə deyirəm, mən birbaşa misallarını yazmışam, kəsirləri. Siz təsvir də çəksəniz daha yaxşı olar. Deməli, burada parça 1, 2, 3 hissəyə bölünüb. 3 hissədən 1 hissə rənglənib. Yəni 3-də 1 hissə. Burada bölünüb 9 hissəyə, 9-dan 1 hissə rənglənib. Burada bölünüb 7 hissəyə, 7-dən 1 hissə rənglənib. Və uşaqlar, bunları yazarkən həmin əl duxlarını da çəksəniz daha yaxşı olar. Parça necə bərabər hissəyə bölünüb? Rənglənmiş hissə tam parçanın hansı hissəsidir? Burada 1, 2, 3 hissəyə bölünüb və AC rənglənmiş hissədir. Və 3 hissədən 1 hissə rənglənib. 3-də 1 hissə rənglənib. Burada bölünüb, deməli, 9 hissəyə 9-dan 1 hissə rənglənib. Bölünüb 7 isə 7-də 1 isə rənglənib. Vahidin, yəni tamın, bir bütöv deməkdir. Vahidin bərabər hissələrini ifadə etmək üçün kəsirdən istifadə olunur. Kəsirlər kəsir xətti ilə yazılır. Uşaq, düz mən artıq sizə biraz əvvəl tapşırıqları kəsirlə göstərdim. Deməli, uşaqlar, baxın, bu ortakı xətt kəsir xətti adlanır. Aşağıdakı ədəd kəsirin məxrəci, yuxarıdakı isə sürəti adlanır. Burada qayda var, qaydanı da oxuya bilərsiniz. Uşaqlar, deməli, kəsir xəttin altındakı ədəd vahidin neçə bərabər hissəyə bölündüyünü göstərir. Məsələn, baxın, elə burada neçə bərabər hissəyə bölünmüşdü? 7 bərabər hissəyə bölünmüşdü. Surətdə nəyə yazırıq? Həmin, baxın, mən yazıram, 7 bərabər hissəyə bölünür və biz bunu məxrəcə yazırıq. Surətdə isə bərabər hissələrə bölünmüş ədəd oxunun və ya da hər hansı bir figurun neçə hissə götürüldüyünü və ya da rəngləndiyini göstəririk, yazırıq. Deməli, 7 hissəyə bölünüb və 1 hissə göstərilib.
Kəsr xəttinin üstündəki ədəd isə həmin hissələrdən neçəsinin götürüldüyünü göstərir və kəsrin sürəti adlanır. Şəkildəki dairə 5 bərabər hissəyə bölünüb. 1, 2, 3, 1, 2, 3, 4, 5. Rənglənmiş hissə dairənin 5-də 2 hissəsidir. Baxın, deməli, neçə hissəyə bölündüyünü məxrəcə yazdım. 5 hissəyə bölünüb. Neçə hissənin rəngləndiyini isə, yəni 2 hissəni isə surətdə göstərdim. Bu, 5-də 2 kimi yazılır və 5-də 2 kimi oxunur. 5-də 2 hissə 2 dənə 5-də 1 hissə deməkdir. Baxın, 5-də 1 və 5-də 1, yəni 2 dənə 5-də 1 bizə nəyi verdi? 1 dənə 5-də 2-ni. Ədəd oxunda 5-də 2 kəsrinə uyğun nöqtəni belə göstərmək olar. Baxın uşaqlar, bu ədəd oxudu və ədəd oxunda 1, 2, 3, 4, 5, 5 hissəyə bölünməni görürük. Bu 0-dır. Bu hissə isə 1-dir. Bax, bu 1, 5-də 5 deməkdir. Çünki 5-i elə bir ki, 5-ə böləndə biz bu 1-i alırıq. 5-də 1 isə 5-də 2 isə. 5-də 3, 5-də 4, 5-də 5. Bu 5-də 5 isə bizə baxın, bu sondakı 1-i verir. Ədəd oxunda 5-də 3 və 5-də 4 kəsirlərinə uyğun nöqtələri qeyd edin. Elə bunun üzərində uşaqlar göstərim. 5-də 1, 5-də 2, 5-də 1, 5-də 2, 5-də 3. Baxın, bu 5-də 3 hissədir. Bu isə 5-də 4 hissədir. Kəsirləri yazın və bir neçəsini ədəd oxunda təsvir edin. Nümunədə verilib 4-də 3. Əgər 4-də 3 deyirsə, deməli 4 hissəyə bölünür. 1, 2, 3, 4 və 1, 2, 3. 3 hissə götürülüb. Və 4 hissəyə bölündüyü üçün məxrəcə 4, 3 hissəni də götürdüyümüz üçün 3-ü də məxrəcə sürətə yazırıq. 2-də 1-i təsvir etmək üçün 1, 2, 2 hissəyə bölmüşük və 1 hissəni götürmüşük. Baxın, bura isə əslində 2-də 2 deməkdir. 7-də 4, 7 hissəyə bölmüşük. 1, 2, 3, 4, 4 hissəni götürmüşük. Neçə hissəyə bölmüşdümsə məxrəci yazmışam, neçə hissəni götürmüşəmsə surətə yazmışam. 10-da 7, 6-da 5, bunlar isə uşaqlar özünüz ədəd oxunda göstərə bilərsiniz. Bizdən sadəcə bir neçəsini dediyi üçün mən ikisini göstərdim. Fiqurlar bərabər hissələrə bölünüb. Onların rənglənmiş hissələrini kəsirlə ifadə edin. Deməli, 8 hissəyə bölünüb. Deməli, məxrəcə 8 yazırıq. 4 hissə rəngləndiyi üçün də 4-də surətdə yazırıq. Uşaqlar, yenə deyirəm, bu kəsrin yanında verilən fiquru da təsvirdə çəkə bilərsiniz. Digərlərində, məsələn, burada 8 hissəyə bölünüb, 2 hissə rəngləndib. 6 hissəyə bölünüb burada, 1 hissə rəngləndi. Eyni qayda ilə burada, məsəl üçün, 3 hissəyə bölünüb və 2 hissə rəngləndi. Məsələ 5. Samir fiquru əvvəl 2 bərabər hissəyə böldü. Sonra bu hissələri, baxın, hamısı 2 hissəyə bölünüb. Sonra bu hissələri yenə 2 bərabər hissəyə bölünüb. Baxın, buradan böləndə artıq görürəm ki, bərabər hissə alınmır. Çünki hər hissə müxtəlif cür olur. Burada hər hissə müxtəlif cür olur. Burada isə artıq ikinci dəfə kəsim baş verməyib. Onun böldüyü fiqur şəkillərdən hansı ola bilər? Əlbəttə ki, 6 bucaqlı olacaq. Uşaqlar, mən biraz sərgər çəkmişəm. Siz çalışarsınız, daha sərgəli çəkərsiniz. Lalə evdən məktəbə olan evdən məktəbə olan yolu ədəd oxunda təsvir etdi. Evdən məktəbə qədər olan yolun 7-də 2 hissəsində mağaza, baxın, 1 hissə, 2 hissə. Deməli, A yazılan hissəyə qədər, yəni bu hissə mağazadır. 7-də 4 hissəsində isə aptek yerləşir. 1, 2, 3, 4. Deməli, C-də isə aptek yerləşir. Ədəd oxunda mağaza və aptekin yeri hansı hərflərə uyğundur? Artıq bunu dedi, mağaza
7'de 2 ise A nöqtəsinə uyğundur, Aptek isə 7'de 4 ise C nöqtəsinə uyğundur. Lale B nöqtəsinə çatdıqda yolun hansı hissəsini getmiş olar? Əgər B hissəsinə çatdığını nəzərə alsaq, 1, 2, 3, 3 yolun 7'de 3 hissəsini getmiş olar, neçə hissəsi qalar? Yəni, əgər B'ye kadar gelibsə, 7'de 3 hissə gedib, yolun neçə hissəsi qalmış olacaq? 1, 2, 3, 4. Deməli, 7'de 4 hissə qalar. Əgər B nöqtəsinə qədər gəlsə. Baxın, hər hissə 7'de 1 hissədir. Deməli, mağaza 7'de 2 hissə uyğundur, aptek 7'de 4 hissə uyğundur. Lalə düzəltdiyi qolbağa 9 muncuq düzdür. Deməli, o qolbağ düzəldir və hər qolbağda 9 muncuq düzdür. Muncuqların 4 sarı, 5 isə qırmızıdır. Sarı muncuq bütün muncuqların hansı hissəsidir? Deməli, sarı muncuq 9 muncuğun 4 hissəsini təşkil edir, yəni 9'da 4. Qırmızı muncuq isə 9 muncuğun 5 hissəsini təşkil edir, yəni 9 hissənin 5-ini. Deyirik, sarı muncuq 9'da 4 hissə, qırmızı muncuq isə 9'da 5 hissə təşkil edir. Əşyalar qrupunun bərabər hissələrini kəsrlə ifadə etmək olur. Bunun üçün bütün əşyaların sayı tam kimi qəbul edilir və onun hissəsi tapılır. Məsələn, şagirdlər otağı bəzəmək üçün 7 ədəd rəngli bayraq kəsdilər. Onlardan 3-ü yaşıl, 4-ü isə narıncıdır. Beləliklə, yaşıl bayraqlar bütün bayraqların 7-də 3-ünü təşkil edir. Narıncı bayraqlar isə 7 bayrağın 4 hissəsini təşkil edir, yəni 7'de 4 hissəsini. Qabda neçə meyvə var? Armudlar qabdakı meyvələrin hansı hissəsini təşkil edir? Burada bizə nümunə veriblər, qabda 5 meyvə var. Bunların ikisi armuddur. Deməli, armudlar qabdakı meyvələrin 5'de 2 hissəsini təşkil edir. Burada 4 meyvə var, armudlar meyvələrin, bütün meyvələrin 3 hissəsini təşkil edir, yəni 4'də 3 hissəsini. Burada deməli 7 meyvə var, armudlar 6 ədəddir. Deməli, armudlar bütün meyvələrin 7'də 6 hissəsini təşkil edir. Burada ümumilikdə 5 meyvə var, 4 armud var. Yəni, bu 5 meyvənin 4-ü armuddur. Deyirik ki, armudlar qabdakı meyvələrin 5-də 4 hissəsini təşkil edir. Burada da deməli 6 meyvə var və 1 armud var qabda. Və bunlardan, yəni biri armuddur. Deyirik ki, armudlar qabdakı meyvələrin 6-da 1 hissəsini təşkil edir. Qırmızı dairələr bütün dairələrin hansı hissəsini təşkil edir? Kəsrlə ifadə edin. Bütün dairələrin sayı 4 dənədir və 1 dənə qırmızı var, deməli 4-də 1 hissəni qırmızı təşkil edir. Bütün dairələrin sayı 8-dir. 4 isə qırmızı, yəni 8-dən 4-ü qırmızıdır. 8-də 4 isə. Burada 12 dairə var, 5-i qırmızıdır. 12-də 5 hissəni qırmızı təşkil edir. 12 dairə var, 6-sı qırmızıdır. Deməli, 12-də 6 hissəsini qırmızı dairələr təşkil edir. Suallara cavab verin və kəsrlə ifadə edin. Biz burada 8 fiqur görürük. Düz bucaqlar fiqurların hansı hissəsini təşkil edir? Düz bucaqlar 1, 2. Düz bucaqlıdır və 8 fiqurun 2 hissəsini təşkil edir. Üç bucaqlar fiqurun hansı hissəsini təşkil edir? 8 fiqurdur və bunlardan 1, 2, 3. 3-ü 3 bucaqlı. 3 bucaq olmayan fiqurlar bütün fiqurların hansı hissəsini təşkil edir? Əgər 8 fiqurun 3-ü 3 bucaqdırsa, deməli 5-i də 3 bucaq deyil. 8-də 2 isə düz bucaqlılar, 8-də 3 isə 3 bucaqlar, 8-də 5 isə 3 bucaq olmayan fiqurlardır.